Salam hörmətli müəllimlər, hər birinizi salamlayıram, xoş gördük sizləri. Demək, bilirsiniz ki, sertifikasiya və MİQ imtahanı hazırlaşan müəllimlər üçün Azərbaycan Respublikasının Təhsil İnstitutu silsilə webinarlar təşkil edir. Bugünkü webinarımız metodika ilə bağlı olacaq. Mövzumuz bilik və onun növləri olacaqdır. Ümid edirəm ki, ekranım görsənir. Başlayaq dərsə. Ümumiyyətlə, biz bilirik ki, müəllimlər, biliyin müasir dövrdə şagirdlərə bilik ötürəndə artıq şagird pasiv dinləyici qismində qalmamalıdır, aktiv olmalıdır. Şagird biliyi qəbul edən tərəf yox, özü araşdıran, o biliyindən nəticə çıxaran bir nəticə çıxarması lazımdır. Buna görə də biz biliyi müxtəlif növlərə böləcəyik. Gəlin baxaq görək ki, ümumiyyətlə, dərs zamanı biz şagirdə hansı biliyi ötürməyimizi nəyinə müəyyənləşdirə bilərik. Biz bilirik ki, hər bir dərsin məqsədi olur və dərsin məqsədi alt standartdan çıxarılmalıdır və alt standartların özləri də iki hissədən ibarətdir. Bilik hissəsindən və bir də fəaliyyət hissəsindən. Demək, biz bilirik ki, məzmun standartlar, yəni əsas və alt standart mahiyyət etibarilə nəticə şəklində olub, özündə konkret mənimsəniləcək biliyi və fəaliyyəti ehtiva edir. Gəlin bir nümunə ilə tanış olaq. Məsələn, 2.2.1 alt standartı Azərbaycan dilindən götürmüşük və bu alt standart bilirik ki, hazır şəkildə müəllimə təqdim olunur və bu alt standartın gəlin xüsusiyyətlərinə baxaq. Alt standartda qeyd olunub ki, tələffüz qaydalarını gözləməklə mətni düzgün oxuyur. Bu alt standartın özündə həm bilik hissəsi var, həm də fəaliyyət hissəsi. Yaxşı, biz alt standartda biliyi və fəaliyyəti necə tapa bilərik? Əgər ki, alt standartın feillə ifadə olunmuş hissəsi fəaliyyət hissəsini göstərir, amma feildən qabaqki olan hissəsi isə biliyim özündə əks etdirir. Çox rahatlıqla yəqin ki, özünüz də tapa bilərsiniz ki, burada fəaliyyət hissəsi hansıdır, bilik hissəsi hansıdır. Bir də bunu deyim ki, müəllimlər, aktiv olmanızı xahiş edirəm və əgər sualınız varsa və yaxud da ki, hansı hissə qaranlıq qaldısa, konkret aşağıda çat hissəsində yaza bilərsiniz. Demək, burada əlbəttə ki, bizim fəaliyyət hissəmiz oxumaq hissəsi, düzgün oxuyur hissəsidir. Bilik hissəmiz isə tələffüz qaydalarını gözləmək, yəni ümumiyyətlə tələffüz qaydaları. Müəllim bu alt standarta görə şagirdlərdə tələffüz qaydalarını, bilik hissəmiz tələffüz qaydası olacaq. O qaydanı biləndən sonra artıq fəaliyyətimiz nə olacaq? Mətni düzgün oxumaq. Sual gələ bilər ki, istənilən alt standartda bu belədirmi? Əlbəttə ki, müxtəlif fənlər üzrə biz alt standartlara baxsaq, görəcək ki, hər bir alt standart bilik və fəaliyyət hissəsindən ibarətdir. Bu, biz dərsimizin giriş hissəsi oldu. İndi əsas məsələyə toxunacaq ki, bəs bu biliyin hansı növləri var? Ümumiyyətlə, bilik 4 növə bölünür. Bunlardan biri faktoloji bilik, ikinci konseptual bilik, üçüncü prosedural və dördüncü isə metakognitiv bilik. Hər bir biliyin xüsusiyyətlərinə webinar ərzində baxacaq və müxtəlif test nümunələri üzərində bu, necə deyirlər, biliyin xüsusiyyətlərini müəyyənləşdirəcəyik. Bu biliklərin dördünün də bir-birindən əlaqəsi var. Məsələn, faktoloji bilik olmasa konseptual bilik də ola bilməyir. Prosedural bilik də olması üçün mütləq bizim faktoloji konseptual bilikimiz lazımdır. Metakognitiv bilik hər bir bilik növündən əlaqəlidir. Demək ki, dörd biliyin dördü də şagird üçün çox vacibdir. Birinin digərindən üstünlüyünü vurgulaya bilməliyik. Hər birinin özünə məxsus vacib bir yeri var. Gəlin başlayaq ilk biliyimiz olan faktoloji bilikdən. Görək ki, faktoloji bilik hansı biliyən deyilir. Ümumiyyətlə, faktoloji biliyin digər adı deklarativ bilik kimi də gedə bilər. Deklarativ bilik deyəndə nə başa düşülür? Müəyyən fən üzrə məlumat xarakterli biliklərdir. Biz bilirik ki, istənilən fəndə, tutalım ki, Azərbaycan dili, riyaziyyat, fizika, kimya fərqi yoxdur. Hər bir fəndə məlumat xarakterli çoxlu sayda biliklər var. Məsələn, biz ismin neçə hal olduğunu deyiriksə və yaxud da ki, riyaziyyatdan hər hansısa bir düsturu şagird bilirsə, fizikadan hər hansısa bir qanunun tərifini bilirsə, demək ki, bu məlumat xarakterli bir bilikdir. Bunların hər biri aiddir deklarativ biliyə. Deklarativ bilik deyəndə anlayış, tərif, fakt, termin, mövzunu dərk etmək və problemi həll etmək üçün əsas olan məlumatlar daxildir. Yenə də deyirəm, məsələn, şagird əgər ismin tərifini deyirsə və yaxud da ki, üç bucağın daxili bucaqlarının cəmin 180 olduğunu bilirsə, ümumiyyətlə, terminlərin nə olduğunu bilirsə, demək ki, şagirdin o fənlə bağlı deklarativ bilikləri var. Yəqin ki, mənlə razılaşarsınız ki, faktoloji bilik hədsiz dərəcədə çoxdur hər bir fən üzrə. Tutalım ki,
Elə biologiya fənindən götürsək, biz fəslələri şagirdlərlə keçə bilərik. Tam xaççələr fəsləsini keçirik və bilirik ki, xaççələr fəsləsinə aid çoxlu sayda bitki nümunələri var. Hər birini şagirdə əzbər şəkildə öyrətməliyikmi? Əlbəttə ki, yox. Demək ki, buradan belə nəticə çıxır ki, biz deklarativ bilir, faktoloji bilir şagirdə təqdim eləyəndə onu seçici olaraq təqdim eləməmiz lazımdır. Daha vacib ümumiyyətlə, şagirdə lazım olan faktoloji bilikləri şagirdlərə ötürmək lazımdır. Və yaxud da tutalım ki, götürək elə tarix fənni. Tarixdə hər hansısa bir hadisədən və yaxud da ki, hər hansısa bir döyüşdən danışırıqsa, o döyüşün baş vermə səbəbi, tarixini, illərini qeyd eləsək kifayətdir. Artıq orada ikinci dərəcəli faktlar varsa, bunu biz şagirdlərə əlbəttə ki, təqdim etməyəcəyik. Demək, deklarativ bilimizin hər biri, ümumiyyətlə, faktların hər biri şagirdlərə ötürülməməlidir. Seçici olaraq təqdim etməyimiz lazımdır. Bu belə. Gəldik digər hissəyə. Demək, faktoloji bilik özü iki alt kateqoriyaya bölünür. Bu alt kateqoriyalar hansıdır? Terminoloji bilik və spesifik bilik. Əlbəttə ki, terminoloji və spesifik biliyin özünə məxsus xüsusiyyətləri var. Gəlin onları bir-bir araşdıraq. Biz bilirik ki, ümumiyyətlə, terminlər xüsusi bir sahə ilə bağlı olan elementləri əhatə edir. Məsələn, əgər həkimlər oturub bir yerə danışırlarsa, əlbəttə ki, onlar terminlərdən istifadə edəcəklər və çox rahatlıqla bir-birini başa düşəcəklər. Və yaxud da Azərbaycan dili müəllimləri Azərbaycan ilə məxsus olan terminlərdən istifadə edəcəklər. Riyaziyyat, fizika. Demək, hər bir fəndə terminlər varmı? Əlbəttə ki, var. Və terminləri əgər şagird bilirsə, tutalım ki, Azərbaycan ilə hansı terminlər var? İsim, sifət, say, tamamlıq, zərflik, təyin və yaxud da riyaziyyatın özündə sinus, kosinus, tangens, kotangens və yaxud da deyə bilərik düz bucaqlı, kvadrat, trapeziya, kimyanın özündə oksidləşdirici, reduks edici, valentlik, elektroliz, hidroliz, biologiyada məsələn fəsilə, DNT, RNT, ribosom, xromosom bunların hər biri termindir və bütün fənlərdə terminlər varmı? Əlbəttə ki, var. Və biz terminləri bilməsək, artıq o terminlərlə bağlı digər xüsusiyyətləri də bilə bilmərik. Mütləq ki, şagirdlərin ilk olaraq terminoloji biliyə sahib olması gərəkir. Terminoloji bilik nədir? Yəni, hər hansı bir fənlə bağlı olan terminləri şagird müəyyənləşdirə bilirsə, demək ki, terminoloji biliyə malikdir. Məsələn, burada bir nümunə yazmışıq ki, atom hissəciklərinin adları, yenə dediyim kimi proton, elektron, neytron, hüceyrə hissəciklərinin adlarının hər biri terminlərə aiddir. Və yaxud da rəssamların istifadə etdiyi terminlər ola bilər ki, palitra ola bilər, portret ola bilər, natürmort ola bilər. Bu kimi sözlər hər biri terminə aiddir. Və şagird əgər bu sözləri bilirsə, demək, faktoloji bilik var, amma faktoloji biliyin sırf terminoloji, alt kateqoriyası olan terminoloji biliyi şagird terminoloji biliyə malikdir. Və yaxşı spesifik bilik nədir? Adından görsəndiyi kimi spesifik nədir? Ona məxsus, daha açılmış, daha faktlarla daha çox zəngin olan bir bilikdir. Spesifik bilik deyəndə hadisə, yer, insanlar, tarixə aid olan informasiyalara aid edilir ki, məsələn, terminologiyadan onunla fərqlənir ki, ismin adını deyiriksə biz bu termindir, amma ismin hər hansısa bir xüsusiyyətin deyiriksə, məsələn, isim 6 halı var, sifət 3 dərəcəsi olur, tutalım ki, hər hansısa bir terminin xüsusiyyətlərini açıqlayırıqsa, deməli bizim spesifik biliyimiz var. Amma yenə də spesifik biliyin özü də faktoloji biliyin içərisindədir, sonuçda da bir faktdır. Və yaxud da məsələn, spesifik biliyə misal olaraq göstərə bilərik ki, hər hansısa bir hadisənin baş vermə tarixi, bu hadisə kimlər arasında olmuşdu və yaxud da ki, hər hansı bir ərazi haqqında, tam Azərbaycanın mən paytaxtına deyirəmsə, onun sahəsini deyirəmsə, əhalinin miqdarını deyirəmsə, demək ki, mənim spesifik biliyim var. Burada görsünüz, ədəbi janrının xüsusiyyətləri yazır. Əgər mən ədəbi janrın adlarını çəkirəmsə, bu mənim terminoloji biliyimdir. Məsələn, ədəbi janra hansı nümunələr gətirmək olar? Uçur, povest, nağıl, əfsanə, hekayə. Bunlar adlardır. Bu mənim terminoloji biliyimdir. Amma əgər mən o çirklə bağlı, hekayə ilə bağlı, nağılla bağlı ona məxsus bir xüsusiyyət deyirəmsə, bu artıq olacaq mənim spesifik biliyim. Demək ki, birinci biz başladıq faktoloji bilikdən. Faktoloji biliyi iki alt kateqoriyaya böldük, terminoloji və spesifikə. Bir sözlə deklarativ biliyi ümumiləşdirsəm, deklarativ bilik deyəndə o nəzərə tutulacaq ki, biz
Hər bir fənlə bağlı məlumat xarakterli biliklərdir. Bu şagirdlərə hazır şəkildə təqdim olunur. Amma bizim deklarativ bilikimiz olmasa, digər biliklərə keçir bir balaca əlbəttə ki çətin olacaq. Mütləq ki şagirdin ilk olaraq məlumat xarakterli biliklərin olması lazımdır. Bu oldu bizim ilk biliyimiz. Keçirəm ikinci biliyə. Aha, bir də burada nümunələr də gətirmişəm. Deməli, deklarativ bilik Azərbaycan dili üzrə nümunə gətirsəm, ismin hallarını sadalayım. Bu tapşırığı şagird icra edən zaman əlbəttə ki deklarativ biliyindən istifadə eləyəcək. Sadəcə şagird ismin hallarının adlarını çəkəcək. Bir faktı hazırdır və şagird evdə çətinlik çəkmir. Və yaxud da riyaziyyatdan düzbucaqlının perimetr düsturunu yazın. Şagird yazır ki, P bərabərdir 2 vurulmuş A plus B. Mən soruşmuram ki, niyə 2 vurulmuş A plus B yazmısan? Səbəb nədir? Demirəm düzbucaqlının perimetri niyə bu cür hesablanır? Bu suallar artıq digər biliyin suallarıdır. Mən sadəcə olaraq şagirddən əzbər xarakteri soruşuram ki, düzbucaqlının perimetrin düsturunu yaz. Şagird bu zaman sırf deklarativ biliyindən istifadə eləyəcək. Və yaxud da kimyadan belə bir nümunə gətirə bilərik ki, alkanların ümumi formulunu yazın. Şagird alkanların formulunu konkret olaraq bilir, bu bir faktdır və onu yazır. Amma əgər ki, mən soruşsam ki, burada məsələn C-in H-gen plus 2 niyə burada endi, hidrogenin sayı niyə üzərinə 2 gəlib, ümumiyyətlə N nəyi bildirir? Bu artıq mənim deklarativ biliyim olmayacaq. Digər biliklərə keçdikcə biz, necə deyərlər, daha geniş danışacağıq. Gəldik bizim ikinci bilikimizə. İkinci bilimiz konseptual bilikdir. Gəlin görək konseptual bilik nə deməkdir? Baxın müəllimlər, deklarativ bilik sadə məlumat xarakterli bilikləridir. Amma konseptual bilik elə adından görsəndiyi kimi deklarativdən bir balaca daha mürəkkəb bir bilikdir. Şagird burada özü bir nəticəyə gəlməsi lazımdır. Konseptual bilik gəlin bir ümumi bir tərifini verək. Konseptual deyəndə kateqoriya, təsnifat, prinsip, ümumiləşdirmə, nəzəriyyə, model və strukturlar həmçinin onlar arasında əlaqəni göstərən daha bir mürəkkəb bilikdir. Bax, gəlin iki dənə sual sizə elə təqdim eləyim. Biri var deyirəm ki, ismin hansı halları var, halların adlarını denən. Biri var deyirəm ki, gəlin ismin xüsusiyyətlərindən sifətin xüsusiyyətlərini müqayisə eləyək. Sizcə bu eyni mi səviyyəli sualdır? Sizcə şagird bu zaman eyni mi idraki fəaliyyətdə olur? Əlbəttə ki, yox. Birində sadəcə olaraq ismin hallarının sadalayacaq, deklarativ bilindən istifadə eləyəcək. Amma digərində isə artıq ismin xüsusiyyətlərini, sifətin xüsusiyyətlərini bilməlidir. Onlar arasında əlaqə yaradandan sonra müqayisə eləyəcək, oxşar və fərqli cəhətlərini ortaya qoyacaq. Bu zaman artıq deklarativ bilik olmayacaq. Bu zaman konseptual bilik olacaq. Konseptual biliyi belə bir ümumiləşdirsəm, konseptual bilik bir növ əlimdə olan faktoloji bilikləri əlaqələndirirəm və ortaya bir məhsul qoyuram. Burada söhbət yeni bilik deyir ki, yəni şagird deklarativləri əlaqələndirib yeni biliyi ortaya qoyur. Burada dırnaqarası yeni bilikdən söhbət gedir. Yəni şagird sadəcə oxuyur və bir nəticəyə gəlir. Baxın müəllimlər, əgər şagirdə verilən sözləri kateqoriya, məsələn, hər hansısa bir nitqisələrindən mi görə deyim və başqa bir xüsusiyyətinə görə kateqoriyalara bölürsə, təsnifat aparırsa, artıq deklarativdən çıxmışıq da biz. Çünki mən özüm baxacağım, müəyyənləşdirəcəm və kateqoriyalara bölmüş olacağım. Və yaxud da ümumiləşdirmə. Gəlin ümumiləşdirmə sözünü başa düşək ki, nə mənada deyir bunu. Məsələn, mən bir nağıl oxuyuram, bir balaca bir hekayə oxuyuram və mən şagirddən tələb edirəm ki, oxuduğun hekayəni ümumiləşdir, bir nəticə çıxar. Bu zaman artıq şagird oxuyacaq, oxuduğunu anlayacaq, beynində idraki proseslər gedəcək ki və nəticədə ümumiləşdirib, nə bilim, deyəcək ki, mən bu mətndən bu nəticəyə gəldim. Artıq bunun konseptual biliyi olacaq. Və yaxud da başqa bir nümunə deyim ki, tutalım ki, şagird mətni oxuyur və mətni uyğun deyirəm, mətni oxudunsa, bu mətndən bağlı bir atalar sözü deyə bilərsən mi? Elə o atalar sözü olsun ki, sırf bu mətnin məzmununa aid olsun. Artıq şagird mətni oxumalıdır. Anlamalıdır ki, burada söhbət nədən gedir və atalar sözünü bundan uyğunlaşdırmalıdır ki, bu zaman yenə də konseptual biliyindən istifadə etmiş olacaq. Mən sualı belə qoysaydım ki, bir atalar sözü mənə denən, bu mənə faktoloji biliyim olacaqdır. Yadıma salacaqdım ki, hansı atalar sözü yadımdadır. Amma biri var ki, mətni oxu və mətnin məzmununa uyğun, hər hansısa bir ona uyğun bir atalar sözünü seç. Artıq burada mənim daha dərin düşünmə bacarığım olur ki, bu zaman mənim konseptual bilimdən istifadə etməm lazımdır. Konseptual bilik də elə deklarativ bilik kimi alt kateqoriyalara bölünür. Gəlin görək konseptual biliyin hansı alt kateqoriyaları mövcuddur. Konseptual biliyin isə 3 alt kateqoriyası var.
Bunun birincisi təsnifat və kateqoriya və yaxud dediyim kimi prinsip və ümumiləşdirmə, nəzəriyyə, model, strukturlar haqqında biliyi nəzərə tutur. Əgər ki, şagird hər hansısa bir prinsipin izahını verə bilirsə və yaxud da hər hansısa şagird bir nəzəriyyə haqqında ümumi bir məlumat verə bilirsə, şagird tam DNT-nin genetik strukturundan danışa bilirsə, onun izahını verə bilirsə, bir sözlə o zaman şagirdin konseptual biliyi var. Konseptual bilik konseptual bilik daha çox bizdən nə tələb edir? Bizim deklarativlər arasında əlaqə yaratmamızı tələb edir. Konseptual bilik daha abstrakt bir bilikdir, daha mürəkkəb bir bilikdir. Çünki bu bilikdə artıq şagird nəticə çıxartması lazımdır, şagirdin öz yanaşması lazımdır və şagird konseptual bilik zamanı artıq əlaqə qurmağı da bacarır. Məsələn, əgər soruşaram ki, şagirddən neçə fəsil var? Şagird deyər ki, 4 fəsil var. Bunun deklarativ bilikdir. Amma sual verərəm ki, fəsillər nə üçün yaranır? Fəsillərin yaranma səbəbini izah ver mənə. Artıq şagirdin bir çox deklarativ biliyi olmalıdır, amma bu da kifayət eləmir. O deklarativ biliklər arasında əlaqə qurmaq lazımdır ki, şagird sonda o əlaqə nəticəsində nə üçün yaranma səbəbini izahını verə bilsin. Yenə də konseptual biliyindən istifadə etmiş olacaq. Gəldik konseptual biliyindən bağlı bir nümunələrə. Azərbaycan dilindən belə bir nümunə yazmışıq ki, verilmiş sözləri nitq hissələrinə görə qruplaşdırır. Demək, bu nümunə niyə konseptual biliyə aiddir? Mən burada konkret soruşmadım ki, hansı nitq hissələrini tanıyırsam. Mən şagirdə müxtəlif sözlər verdim. Şagird nə etməlidir? Artıq o sözləri hər hansı bir xüsusiyyətinə görə ayırmalıdır və nitq hissələrinə görə qruplaşdırmalıdır. Və yaxud dediyim kimi, kateqoriya, təsnifat apara bilmək mənim konseptual biliyimlə bağlıdır. Və yaxud da riyaziyyatdan, dairənin sayəsi düsturunu öz sözlərdən ifadə edin. Və yaxud da bayaqları dedim, perimetrin, düz bucaqlının perimetrinin düsturunu yaz. Mən dediyim kimi, əgər düsturu sadəcə olaraq şagird yazırsa, bu onun faktoloji biliyidir. Amma soruşsam ki, bu düsturda niyə bu cürdür? Bunun səbəbini necə izah eləyə bilərsən? Perimetri hesablamaq üçün niyə A plus B-ni 2-yə vurmaq lazımdır? Artıq şagird orada səbəblər gətirir, şagird orada öz sözlərlə ifadə edir ki, yenə konseptual biliyindən istifadə etmiş olacaq. Biologiyada məsələn nümunə gətirmişik ki, deyir, fotosintez prosesinin təbiətdə rolunu izah edin. Mən sadəcə fotosintez haqqında soruşmuram. Mən soruşuram ki, fotosintez prosesi təbiətdə nə kimi rolu var? Artıq şagird fotosintez prosesini bilməlidir. Anlamalıdır ki, fotosintez prosesində nə baş verir? Və ondan sonra təbiətlə əlaqələndirib, yaxşı təbiətdə hansı rolu var? Təbiət üçün nə faydası var? Bax, bunu artıq izah eləməyə başlayırsa şagird, demək ki, konseptual biliyindən istifadə etmiş olur. Bu belə. Demək, biz iki bilik haqqında danışdıq. Bir daha ümumiləşdirəcəm ki, daha yaxşı yadınızda qalsın. Faktoloji və konseptual bilik haqqında danışdıq. Faktoloji bilik sadəcə bizim məlumat xarakterli biliklərimiz idi. Hansı ki, burada şagird sadəcə faktları öyrənirdi. Amma faktoloji bilik vacibdirmi? Bəli, vacibdir. Digər biliklərin yaranması üçün faktoloji bilik bir növ baza rolunu oynayır şagird üçün. Yəni, mən artıq ismi bilməliyəm ki, ondan sonra artıq ismin xüsusiyyətlərinə görə məsələn digər nitq hissələri ilə də fərqləndirə bilim. Gəldik biz üçüncü, daha doğrusu konseptual biliklə də bir qısaca danışsam ki, konseptual bilik deklarativ biliklər arasında əlaqəni təmin edən daha mürəkkəb, daha abstrakt bir bilik növü oldu. Keçirəm üçüncü bilik növümüzə. Bu bilik növünün adı isə prosedural bilikdir. Baxın, adından görsəndiyi kimi burada nə var? Bir proses var. Hər hansısa bir ardıcıllıq var, bir alqoritm var. Tutalım ki, siz elə evdən götürək. Aha, üzürsən, burada biraz problem yarandı. Demək, gəlirik üçüncü bilik növümüzə prosedural biliyə. Prosedural bilik özündə alqoritm, ardıcıllığı göstərir. Yəni, məsələn, biz evdə hər hansısa bir nəyisə pişirmək istəyiriksə, mütləq ki, o pişirmək üçün o yeməyin ardıcıllığını bilməyimiz lazımdır. Elə prosedural bilik də belə bir şeydir. Tutalım ki, riyaziyyatdan müəllim bizə nə verir? Mötərizə içərisində vurma, çıxma, toplama, mötərizəni bağlayıb, nə bilim, üstə gəl, çıxma, belə bir ifadə verib, riyazi əməllərlə bağlı bir ifadə və deyir ki, bu ifadənin qiymətini tap.
Şagird bu ifadənin qiymətinin tapmağın nəyini bilməlidir? Əlbəttə ki, yolunu bilməlidir. Şagird bilməlidir ki, bu ifadəni tapmaq üçün mən ilk növbədə mötərizəni eləyəcəm. Daha sonra əgər mötərizənin daxilində vurma varsa, bölmə varsa, ardıcıllığım var mən. Əgər şagird o ardıcıllığı bilirsə, deməli şagirdin prosedural biliyi vardır. Prosedural biliyi deyir bir şeyi necə etmək haqqında bilikdir. Daha çox necə sualına cavab verir. Bu bilik adətən ardıcıl şəkildə tətbiq olunan addımlar seriyası nəzərə tutulur və bizim prosedur kimi təsəvvür etdiyimiz bacarıq, alqoritm, texnika üsulları əhatə etmiş olur. Ola bilər ki, bu addımlar mütləq ki, sabit olsun, amma ola bilər ki, bu addımlar dəyişkən şəkildə də həyata keçirilə bilər. Amma buna baxmayaraq, prosedural bilik sondakı gəldiyimiz nəticə ya faktoloji ya da konseptual olması lazımdır. Bu hissəni bir də deyəcəm. Demək, əgər şagird hər hansısa bir tapşırığın icra yolunu bilirsə, məsələn, kimya müəllimi şagirdə laboratoriya işi tapşırır, deyir ki, filan maddəni almaq üçün sən laboratoriyada hansı addımlarla işləyəcəksən? Şagird nə etməlidir? Bilməlidir ki, mən laboratoriyada işləmək üçün, bu maddəni almaq üçün hansı maddəni nə qədər götürməliyəm? Bundan sonra reaksiyanı hansı şəraitdə aparmalıyam? Necə eləməliyəm ki, sonda filan maddəni ala bilim. Artıq burada bir proses var mı? Əlbəttə ki, var. Bu şagirdin prosedural biliyidir. Və yaxud da müəllim ola bilər ki, şagird məsələn PowerPoint proqramında bir slayt hazırlayır. Slayt hazırlamağın bəlli bir yolu var mı? Əlbəttə ki, var. Bu yol addımlardan ibarətdirmi? Bəli, addımlardan ibarətdir. Şagird əgər o addımları bilirsə, o addımların hansı ardıcıllıqla getdiyini bilirsə, demək ki, şagirdin prosedural biliyi mövcuddur. Demək, prosedural bilin, amma deyir, sonunda əldə etdiyimiz nailiyyat ya faktoloji olur, ya da konseptual olur. Məsələn, şagird bir araşdırma aparır. Araşdırma aparmağın bir yolu var. O yol mənim prosedural biliyimdir. Amma o prosedural biliyin nəticəsində, nəsə o araşdırma nəticəsində hər hansısa bir fakt əldə edə bilər ki, sonda alınan nəticə faktoloji bilik ola bilər və yaxud da ki, konseptual bilik də olması mümkündür. Bundan başqa, bəzən prosedural biliyim böyük yayılmış səhv strateqlərdən ondan ibarətdir ki, daha çox prosedural bilik tətbiq etmək kimi görürük. Əslində, mən əgər ki, məsələn, slaydın hazırlanma yolunu deyirəmsə, yenə prosedural bilimdən istifadə edirəm. Yəni, tətbiq etməsəm də belə, onun yolunu şifahi şəkildə hansı ardıcılıqla getməyini deyirəmsə, deməli, mənim prosedural bilim var. Və yaxud da riyaziyyatdan bir riyazi məsələ müəllim verir, şagird mütləq ki, o məsələnin həlli yolunu bilməlidir. Bilməlidir ki, hansı ardıcılıqla getsə, bu məsələni həll eləyə bilər. Bax, şagird əgər o yolu bilirsə, o yolun ardıcılığını deyə bilirsə, demək, prosedural biliyi mövcuddur. Yəni, prosedural biliyi həmən o demək deyil ki, mütləq ki, tətbiq olunmalıdır. Yox, əgər şagird məsələni həll etməsə də belə, yəni tətbiq etməsə də belə, amma həlli yolunu müəyyənləşdirə bilirsə, demək, şagirdin riyaziyyatlə bağlı prosedural biliyi var. Gəlin, prosedural biliyin də alt kateqoriyalarından tanış olaq. Ümumiyyətlə, prosedural biliyi, yenə təkrar edirəm, necə sualına cavab verir? Deklarativ konseptual bilik nə, konseptual bilik daha çox nə üçün sualına cavab verdiyi halda prosedural necə sualına cavab verir və prosedural bilik prosesi, deklarativ konseptual bilik isə sondakı məhsulu əks etdirir. Prosedural bilik 3 alt kateqoriyaya bölünür. Bunlar, məsələn, fən xüsusiyyətli bacarıqlar və alqoritmlərdir, fən xüsusiyyətli texnika və metodlardır və müvafiq prosedurların istifadəsi vaxtı meyarların müəyyənləşdirilməsidir. Burada bir sual var, cümlə təhlili prosedural bilik olacaq? Bəli, əgər biz cümləni sintaktik təhlil ediriksə, o zaman həqiqətən də biz prosedural bilimizdən istifadə edəcəyik. Şagird cümlə verilir şagirdə, şagird müəyyənləşdirməlidir ki, burada mən ilk olaraq nəyi tapacaq? Xəbəri tapmalıyım, vaxt müftədanı tapıram. Yəni, baş üzvləri ilk olaraq tapacaq. Daha sonra ikinci dərəcəli üzvlərə gedəcək. Hər birinin tapmağının yolu var. Bax, bu zaman mən prosedural bilimdən istifadə etmiş olacaq. Və yaxud da fonetik təhlil yolunu bilmək. Biri var, deyirəm ki, uşağa deyirəm ki, alma sözünü fonetik təhlil elə. Şagird alma sözünü fonetik təhlil etmək üçün mütləq onun yolunu bilməlidir. Ola bilər şagird almanın nə olduğunu bilir. Ola bilər şagird saytın nə olduğunu bilir. Amma əgər ki, şagird o fonetik təhlil, alma sözünü fonetik təhlil etmək üçün hansı addımlar atmağı olduğunu bilirsə, demək, prosedural biliyi şagirdin var. Demək, prosedural bilikdə 3 alt kateqoriyaya bölünür, bir daha təkrar edirəm. Alqoritmlər, o artıcılıq, hansısa bir
metodu bilmək, filan metod necədir, filan texnika necədir və meyarların müəyyənləşdirilməsi. Məsələn, tutalım ki, mən esse yazıram. Esse yazan zaman hansı ardıcılıqlarla yazmam lazımdır, hansı meyarlar üzrə, məsələn, qiymətləndirməmi aparacağım. Bu zaman yenə də mən prosedural bilimlə istifadə etmiş olacağım. Gəlin prosedural bilimlə bağlı bir iki fənlərə müvafiq nümunələrə baxaq. Yenə də deyirəm, Azərbaycan ilə belə bir nümunə yazmışıq ki, verilmiş sözləri fonetik təhlil edin. Verilmiş sözləri şagird fonetik təhlil edən zaman mütləq ki, bilməlidir ki, ilk olaraq sözün deyilişi olmalıdır, hər bir saytın samtın xüsusiyyətlərini yazmalıdır. Gördünüz mü? Bir ardıcılıq var. Riyaziyyatdan kvadrat tənlikləri həll edin. Şagird kvadrat tənliyin nə olduğunu bilir. Kvadrat tənliyin nə olduğunu bilir. Amma kvadrat tənliyin artıq həll etməyin yolunu, mən hansı ardıcılıqla gəlməliyəm, mən birinci nəyi tapmalıyam, daha sonra tapdığımı harda yerinə qoymalıyam. Bax, bu ardıcılığı bilirsə, bu zaman şagirdin prosedural biliyi mövcuddur. Yenə deyirəm, əgər sual belə olsaydı ki, kvadrat tənlik nədir? Bunlardır mənim dekorativ biliyim. Amma kvadrat tənliyin həlli yolunu bilmək, həll etmək üçün mən hansı bilikdən istifadə edəcəm? Əlbəttə ki, prosedural bilimdən istifadə edəcəm. İnformatikadan belə bir nümunə yazmışıq ki, PowerPoint proqramında web təqdimat şagird hazırlayır. Şagird PowerPoint proqramında təqdimatın hazırlama qaydasını, yolunu bilməlidir. O yolu bilirsə, o addımlar seriyasını bilirsə, demək, uşağın informatikada prosedural biliyi mövcuddur. Demək, gördüyünüz kimi müəllimlər, biz üç bilik haqqında danışdıq. Yenə də sonda hərəsi haqqında qısa-qısa məlumat verəcəm. Hər bir biliyin özünə məxsus xüsusiyyətləri var. Hər bir bilik digərinə, məsələn, faktoloji bilikdən konseptual bilik doğur. Prosedural biliyin də olması üçün mütləq əvvəlki biliklərin olması lazımdır. Yəni, bu biliklər bir-birinə sıx bağlıdır. Amma biz əlbəttə ki, tapşırığa görə, suala görə şagirdin hansı bilinin, bu zaman hansı bilindən istifadə etməsini tapmağı bacarmalıyıq. Birazdan mən test nümunələri göstərəcəm sizə və test nümunələri üzərində izah verdikcə görəcəksiniz ki, şagird, məsələn, sualları necə tapa bilərik, bilik növləri necə tapmaq olar. Gəldik sonuncu, dördüncü bilik növümüzə. Bu, metakognitiv bir bilikdir. Gəlin görək, metakognitiv bilik nədir? Metakognitiv bilik ümumilikdə idraki proseslər haqqında bir məlumatlıqdır. Burada təkcə idraki prosesləri bilməkdən yox, həm də bu cür proseslərə nəzarət etməkdən və onları tənzimləməkdən gedir. Necə başa düşək metakognitiv biliyi? Burada bir növ şagird özü üçün bir strategiya, bir yol müəyyənləşdirə bilir öyrənməsi ilə bağlı. Məsələn, əgər uşaq deyirsə ki, müəllimə, mən bu tapşırığı bu yolla yox, bu strategiyadan istifadə edəndə daha yaxşı öyrənirəm. Demək ki, şagirdin özü ilə bağlı bir biliyi var. Əgər şagird özü üçün bir strategiya müəyyənləşdirə bilirsə, deməli, onun metakognitiv biliyi mövcuddur. Və yaxud da, şagird əgər ki, tutalım ki, deyirsə ki, mən bu şeiri öyrənmək üçün filan strategiyadan istifadə edirəm və onda şeiri daha yaxşı öyrənirəm. Və yaxud da yeni sözləri, xronologiyanı yadda saxlamaq üçün mən bu strategiyalar mənə daha çox kömək olur ki, yaxşı öyrənim. Bu zaman şagird öz öyrənməsi ilə bağlı biliyə malikdir ki, bu biliyin də adı olur metakognitiv bilik. Burada həm də insanın özü haqqında bilik də malikdir ki, yəni şagird əgər özünün zəif və güclü tərəflərini öyrənməsi ilə bağlı, zəif və güclü tərəflərini müəyyənləşdirə bilirsə, metakognitiv biliklə bağlıdır. Və yaxud da şagird özü-özünü qiymətləndirməyi bacarırsa, demək, metakognitiv biliklə istifadə etmiş olacaq. Burada çox vacib bir məqam var, onu nəzərinizə çatdırmaq istəyirəm ki, metakognitiv biliyin insanda formalaşması üçün mütləq ki, müəllimlərin də bir rolu var. Ola bilər şagird özü haqqında səhv düşüncə də ola bilsin. Biz şagirdlərimizin özünün inamlarını, onların akademik baxımından güclü və zəif tərəfləri haqqında pozitiv, qeyri-dəqiq rəylər versək, o zaman şagird həqiqətən də özü haqqında düzgün biliyi formalaşmayacaq. Bu zaman müəllimlər doğru konstruktiv rəy vermələri vacibdir ki, şagird artıq özünün metakognitiv biliyi formalaşması üçün müəllimin doğru rəyindən də istifadə eləyə bilər. Metakognitiv bilik də digər bilik növləri kimi alt kateqoriyalara bölünür. Bunun da 3 alt kateqoriyası var. Bunlardan biri strateji bilikdir. Yəni, sən artıq özün üçün strategiya müəyyənləşdirə bilirsən ki, mən bilirəm ki, ümumiyyətlə, bu strategiyalar var və bu strategiyalardan mən özüm üçün bunu seçə bilirəm.
və yaxud da ki, idraki tapşırıqlar haqqında bilik. Mən bilirəm ki, eşcə yazmaq nədir, sual-cavab nədir, bilirəm ki, test tapşırıqları yazmaq nədir, idraki tapşırıqları bilirəm. Və artıq özüm üçün müəyyənləşdirə bilirəm ki, mən dərsi oxuyandan sonra, axırdakı suallara cavab verəndə, dərsi daha yaxşı başa düşmüş oluram. Mən bunu artıq özüm-özümdə müəyyənləşdirə bilmişəm. Deməli, metakognitiv bilim var. Və insanın özü haqqında zəif tərəfləri, güclü tərəflərini müəyyənləşdirə bilməsi şagirdin metakognitiv biliyinlə bağlıdır. Əgər bir şagird özünə bir məqsəd qoya bilirsə və o məqsədə çatmaq üçün, özü üçün bir plan tərtib eləməyi bacarırsa, yenə də onun metakognitiv biliyinlə bağlıdır. Məsələn, mən şagird olaraq özümə bir məqsəd qoymuşam ki, qəbulda yüksək nəticə göstərəcəm və yüksək nəticə göstərmək üçün mənim özümə məxsus, mənim üçün vacib olan bir strategiya, bir nə bilim, yol müəyyənləşdirmişəm ki, artıq bu mənim özümə məxsusdur. Bu zaman mənim yenə də metakognitiv biliyim mövcuddur. Demək, dörd bilik haqqında biz qısaca olaraq hər bir bilik haqqında sizə məlumat verdik. Əlbəttə ki, test nümunələri üzərində daha çox biz bunları işləyəcəyik. Gəlin bir dənə dörd biliyi ümumiləşdirək. Görək ki, hər bir bilik haqqında nə öyrənmiş olduq. Demək, deklarativ bilik və yaxud da faktoloji bilik deyirik. Alt kateqoriyaları terminoloji və yaxud da spesifik. Deklarativ bilik ən sadə biliklərdir, məlumat xarakterli biliklərdir. Konseptual bilik isə deklarativə nisbətən bir balaca mürəkkəb bilikdir. Şagird deklarativ biliklər arasında əlaqə qurandan sonra əmələ gələn bir bilikdir. Prosedural bilik, hər hansısa bir tapşırığın icra yolunu bilmək, ümumiyyətlə, hər hansısa bir tapşırığı icra etmək üçün onun alqoritmini bilmək, yolunu biliriksə bizim prosedural biliyimiz var. Metakognisi biliyimiz isə daha çox özümüzlə bağlıdır. İdraki tapşırıqlar haqqında bilikdir ki, biz artıq özümüz üçün müəyyənləşdirə bilirik ki, nəyi necə bilirik və ümumiyyətlə nəyi daha yaxşı öyrənmək üçün hansı strategiyalardan istifadə edə bilərik. Bizim biliklər haqqında qısaca məlumatları verdik. Gəlin sizə test nümunələri üzərində, daha doğrusu gəlin test nümunələri üzərində keçək və sizlər də aşağıda cavablarınızı yazarsınız. Baxaq görək ki, biz cavabları müəyyənləşdirə bilirikmi? Birinci sualımız belədir. Müəllim şagirddən 20-ci əsrdəki dünya müharibələrini fikirləşərək, niyə müasir dövrdə dünya müharibələrinin baş vermədiyini soruşur? Burada biliyin hansı növü tətbiq olunacaq? Bir balaca vaxt verək və bu vaxt ərzində zəhmət olmasa cavablarınızı yazarsınız. Demək, əlbəttə ki, burada bizim cavabımız olacaq konseptual bilik. Niyə konseptual bilik? Gəlin suala baxaq görək, bizdən nə istəyir sual? Deyir ki, müəllim şagirddən soruşur ki, 20-ci əsrdə dünya müharibələrini fikirləş və cavab ver görüm, niyə müasir dövrdə dünya müharibələri baş vermir? Bu zaman şagird nə edəcək? 20-ci əsrdə olan dünya müharibələrini fikirləşəcək, müasir dövrlə əlaqələndirəcək və əlaqələndirmə nəticəsində ortaya bir fikir ilə sürəcək ki, mən belə düşünürəm ki, bu səbəblərdən müasir dövrdə müharibə baş vermir. Bu zaman şagirdim mütləq ki, konseptual bilim ortaya çıxmış olur. Cavab burada olacaq, konseptual bilik Y variantı. Keçirin növbəti sualımıza. Növbəti sualımızı gəlin bir yerdə oxuyaq. Müəllim şagirddən istilik və elektrik hadisələrinə uyğun fiziki kəmiyyətləri ölçməyini, hesablamalar aparmağını istəyir. Burada şagird biliyin hansı növündən istifadə edəcək? Yenə də qısa bir müddətdə cavablarınızı yaza bilərsiniz. Demək, suala yəqin ki, cavablarınızı yazırsınız. Burada şagirddən nə tələb olunur? Fiziki kəmiyyətləri ölçmək və hesablamalar aparmaq. Əlbəttə ki, bu şagirddən nə tələb eləyir? Fiziki kəmiyyətin ölçməyin bəlli bir yolu varmı? Əlbəttə ki, yolu var. Hesablamalar aparmağın yolu varmı? Əlbəttə ki, var. Əgər şagird o ölçmənin yolunu bilirsə, hesablamaq aparmağını bilirsə, deməli, bu zaman şagird bir yolu bilmək, ardıcıllığı bilmək, alqoritmi bilmək hansı biliklə bağlıydı? Prosedural biliklə. Cavab olacaq burada C variantı, prosedural
Bilik. Gəlin növbəti test nümunəmizə baxaq. Bu test nümunəmizdə isə başqa bir fikirdir. Bu misraların mahiyyətini dərk edən şagirddə biliyin hansı növü formalaşacaq? Kamil bir falancı olsa da insan yaxşıdır yarımçıq papaqçılıqdan. Sizcə bax bu misraların mahiyyətini başa düşən şagirddə biliyin hansı növü formalaşacaq? Qısa bir müddətdə cavablarınızı gözləyirəm. Burada baxıram. Aha. Yaxşı. D yazanlar var. Soran. B yazanlar var. Artıq iki fərqli cavab varsa, demək bu test mütləq izah olunmalıdır. Aha. Yaxşı. D yazanlar var daha çox. Deməli, metakognitiv cavabını götürdük. Gəlin baxaq bu meta sualı. Kamil bir palancı olsa da insan yaxşıdır yarımçıq papaqçılıqdan. Bax, bu misraların, əgər sorsaydım ki, bu misralar kimə məxsusdur, mənim olacağıdır, faktoloji biləyim. Deyəcəm ki, Nizami Gəncəvi. Amma sual verirəm ki, bu misralarda şagird bu misraların mahiyyətini dərk edir. Bir soruşa bilərəm ki, ay məsələn, X bir şagird, sən nə başa düşdün? Bu misralarla Nizami Gəncəvi nə deyirdi? Şagird əgər misraların mahiyyətini başa düşürsə, o zaman konseptual bilik formalaşacaq. Çünki konseptual bilik nə idi? Əlaqə qurmaq, şagird nəticəyə gəlir, şagird öz, məsələn, burada artıq şagird bu mahiyyəti başa düşmək üçün sözləri analiz eləyir, əlaqə yaradır və deyir ki, mən belə başa düşdüm ki, bu misraların mahiyyəti bundan ibarətdir. Digər şagird başqa bir fikir deyə bilər. Bax, bu zaman bizim konseptual bilimiz formalaşır. Niyə metakognitiv yox? Daha çox müəllimlərin çoxu metakognitiv cavab yazdı. Amma metakognitiv ona görə olmayacaq ki, çünki metakognitiv bilik şagirdin özünün öyrənməsi ilə bağlı bir bilikdir. Əgər desədim ki, bu şeiri öyrənmək üçün sən daha çox hansı strategiyadan istifadə edərsən, sənin özünə bir məxsus bir strategiyan varmı? Bax, o zaman şagird metakognitiv biliyindən istifadə etmiş olacaqdı və cavab olardı metakognitiv. Əgər şagird, baxın, ləyəxlər dedim, ümumiləşdirmə aparmaq. Hansı bilik aiddir, konseptual? Sən əgər oxuduğun məlumatı ümumiləşdirib oradan bir nəticə çıxarırsansa, oxuduğun məlumatdan bir konseptə gələ bilirsənsə, bu sənin konseptual biliyindir. Bu da şagird misraları oxudu və ondan sonra bir nəticəyə gəlmiş oldu, mahiyyətini dərk elədi. Bu zaman uşağın konseptual biliyi formalaşacaq. Keçirəm növbəti suala. Gəlin digər suala da baxaq. Demək, bir saniyə. Tək özür sayın mənimlə. Növbəti sualımız budur. Şagirddən xarici dildə dinləmə qabiliyyətini inkişaf etdirməkdə ona faydalı olan strategiyaları qeyd etməsi istənilir. Burada şagird biliyin hansı növünü tətbiq edəcək? Bu sualın cavabını nə yazacaqsınız? Mən burada qeyd eləyirəm. Baxıram daha doğrusu cavablara. Burada cavab nə olacaq? Aha, yazanlar var. Əla. Əlbəttə ki, burada olacaq metakognitiv bilik. Niyə metakognitiv bilik? Ona görə ki, burada şagird artıq dinləmə qabiliyyətini inkişaf etdirmək üçün, tam ki, xaricində uşaq öz dinləmə qabiliyyətini inkişaf etdirmək istəyir. Ona faydalı olan, sırf şagirdə faydalı ola biləcək strategiyaları qeyd etmək istəyir. Əgər mən özüm üçün özümə faydalı olan strategiyanı seçə bilirəmsə, öyrənməmlə bağlı strategiyam varsa, burada əlbəttə ki, cavabınız nə olacaq? Metakognitiv bilik olmuş olacaq. Sonra gəldik digər bir suala. Sualımız belədir. İki qat mayalanma, yoxsa tumurcaqlanma yolu ilə çoxalma növü tibbi kalanxoy bitkisi üçün energetik nöqteyi nəzərdən daha sərfəlidir. Verilən sual biliyin hansı növünə uyğundur. Doğrudur, sual dialogiyadan bağlıdır, amma digər fən müəllimlər də bu suala cavab verə bilərlər. Baxaq görə nələr yazırsınız? Aha, cavablar gəlir. Müəllimlərin artıq bir neçəsi A variantını işarələyiblər. Bəli, doğrudur. Burada artıq konseptual biliyindən şagird istifadə edəcək. Gəlin, baxaq görə niyə konseptual bilik?
Nə deyir burada? İki qat mayalanma, yoxsa tumurcuqlanma yolu ilə çoxalma? İki qat mayalanma var, tumurcuqlanma yolu ilə çoxalma var. Tibbi kalonxoy bitkisi üçün energetik nöqteyi nəzərdən hansı daha sərfəlidir? Şagird artıq iki qat mayalanma ilə tumurcuqlanma yolunun xüsusiyyətlərini bilməlidir. Əlaqələndirməlidir ki, kalonxoy bitkisi üçün energetik cəhətdən daha sərfəli olanı seçə bilsin. Əlbəttə ki, bir sualdakı əlaqə var, bir sualdakı şagird nəticəyə gəlməsi var. Mütləq o sualın cavabı olacaq konseptual bilik. Bəli, bu sualda cavab olacaq A bəndi, konseptual bilik. Gəlin digər sual nümunəsinə keçək. Hansı fikir doğrudur? A bəndi. Öyrədici olması üçün informasiyanın seçici şəkildə təqdim edilməsi vacibdir. B bəndi. Şagirdlər biliyin ötürülməsində yalnız qəbul edən tərəf rolunu oynayır. C bəndi. Terminlər konseptual biliyə aiddir. D bəndi. Prosedural bilik şagirdin özü haqqında biliyi əhatə edir. E bəndi. Konseptual bilik ardıcıl şəkildə atılan addımlar sırasını nəzərdən tutur. Görək burada nə yazacaqsınız cavabları müəllimlər? Demək, cavab yazan müəllimlərimiz var. Bir balaca gözləyək görək, daha çox istəyirəm yazı olsun. A yazan var, Y yazan var. Fərqli cavab yazmışıqsa demək ki, mütləq burada izah tələb olunacaq. Y bəndi, A bəndi daha çox iki variant yazırlar. Gəlin baxaq hansı fikir doğrudur. İlk olaraq sualda mən nə axtarıram? Doğru olanı axtarmış olacağam. A bəndi. Öyrədici olması üçün informasiyanın seçici şəkildə təqdim edilməsi vacibdir. Bu cümləni mən bayaqları istifadə elədim deklarativ bilikdə. Dedik ki, deklarativ bilik hədsiz dərəcə çox olduğu üçün, ümumiyyətlə, faktlar hər bir fəndə çox olduğu üçün biz o faktların hər birini şagirdlərə öyrətməmizin bir adı yoxdur. Mütləq ki, şagirdə təqdim olunan informasiya seçici təqdim olunmalıdır. Daha vacib məlumatları bilsə kifayətdir. A bəndə doğru variantdır. Amma gəlin digər variantlarda təhlil eləyək. B bəndi deyir, şagird biliyin ötürülməsində yalnız qəbul edən tərəf rolunu oynayır. Yenə də webinarın əvvəlində mən qeyd elədim ki, şagird biliyi ötürəndə yalnız qəbul edən tərəf kimi deyil. Artıq şagird özü də biliyi axtarışında olmalıdır. Şagird bilikdən bir nəticəyə gəlməlidir. Şagird biliklər arasında əlaqəni müəyyənləşdirməlidir. Deməli, yalnız qəbul edən tərəf rolunu oynayır fikrim doğru deyil. Keçdik C bəndinə. Terminlər konseptual biliyə aiddir. Biz özümüz nə bilirik ki, terminlər deklarativ biliyin alt kateqoriyası, deməli yanlış variantdır. D bəndi, prosedural bilik şagirdin özü haqqında biliyi əhatə edir. Yox, özü haqqında bilik metakognitiv biliyin alt kateqoriyasıydı. E bəndi, konseptual bilik ardıcıl şəkildə atılan addımlar sırasını nəzərə tutur. Yox, əlbəttə, indi çox adam E bəndi, bəziləri E bəndi yazmışdı. Amma konseptual bilik ardıcıl atılan addımlar sırası deyil. O prosedural bilikdir ki, ardıcıl şəkildə atılan addımlar sırasını nəzərdə tuturdu. Demək ki, burada variantımız A variantı olacaqdır. Gəlin növbəti test nümunəsinə baxaq. Burada bir balaca cədvəl şəklində verib, mən testin izahından verəcəm. Demək, müəllimlər, baxın, sualın variantını müəyyənləşdirin. Görək, hansı variantı yazırsınız. Demək, hələ variant yazan yoxdur. Mən baxıram. Demək, deyir cədvələ əsasən doğru fikirləri müəyyənləşdirin. Cədvəl iki hissədən ibarətdir. Doğru hissəmiz və yanlış hissəmiz. Doğru hissəsində birinci, ikinci nümunələr var. Birinci nümunə yazır ki, saat qurşaqları hansı meridiandan başlayaraq hesablanır? Yanda yazıb faktoloji bilik. İkinci nümunəmiz, nə üçün yüksəkliyə doğru meşələrin növ tərkibi dəyişir? Yanda yazıb prosedural bilik. Artıq yanlış kateqoriyasına aid olan üçüncü sualda yer qabığında baş verən hadisə və proseslərin iqtisadi həyata təsirini dəyərləndir. Konseptual bilik. Dördüncü nümunəmiz isə yeni coğrafi kəşf və tədqiqatları cəmiyyətin inkişafı ilə əlaqələndir. Burada yazıb metakognitiv bilik. Gəlin baxaq görək ki, burada bizim cavabımız nə olacaq? İlk olaraq test nümunəsindən gəlin tanış olaq ki, bu test nümunəsini biz necə işləyəcəyik? Sual deyir ki, cədvələ əsasən doğru fikirlər müəyyən edin. Bu zaman doğru yazılmış hissədən biz mütləq ki, doğrunu seçməliyik. Yanlış yazılmış hissədən isə yanlış olan cavabı seçməliyik.
Görək ki, doğru yazılan hissədən 1 və 2-dən hansı fikir doğrudur, həqiqətən doğrudur. Birinci, saat quşaqları hansı meridiandan başlayaraq hesablanır? Aha, daha çox müəllimlər Y, C, B variantları olub. Demək, mütləq bunu izah verməmiz lazımdır. Saat quşaqları hansı meridiandan başlayaraq hesablanır? Bu, əlbəttə ki, faktoloji bir bilikdir. Konkret deyirsən ki, saat quşaqları plan meridiandan başlayaraq hesablanır. Bu şagirdin faktoloji bilikdir. Demək, birinci fikir doğrudur. Mən bunu cavab variantı kimi götürəcəm. Çünki doğru kateqoriyasına yerləşir, həm də birinci fikir doğrudur. Deməli, cavab variantlarının içində bir cavabı mütləq olmalıdır. Gəlin ikinciyə baxaq. Nə üçün yüksəkliyə doğru meşələrin növ tərkibi dəyişir? Şagirddən nə soruşuruq? Səbəb soruşuruq. Nəyə görə yüksəkliyə doğru meşələrin növ tərkibi dəyişir? Burada artıq şagird bir anlamaya gəlməlidir. Bir biliklərini əlaqələndirməlidir ki, növ tərkibinin nə üçün dəyişmə səbəbini izah verə bilsin. Bu, əlbəttə ki, şagirdin prosedural biliyi yox, konseptual biliyidir. Deməli, ikinci yanlış variantdır. Mən bunu götürə bilmərəm. Bir də deyirəm, doğru kateqoriyasından yalnız doğruları götürürük. Deməli, buradan yalnız bir cavabını götürdük. Gəlin, yanlış hissəsinə baxaq. Yanlış hissəsini üçüncü fikrə yazıb ki, yer qabığında baş verən hadisə və prosesin iqtisadi həyata təsirini dəyərləndir. Şagird nəyin əməlidir? Yer qabığında baş verən hadisələri iqtisadi həyata təsiri ilə bağlı bir nəticəyə gəlməlidir. Deməli, bu hadisələrlə iqtisadi həyat arasında bir əlaqə yaratmalıdır ki, bu sualın cavabını verə bilsin. Əgər ki, şagird biliklər arasında əlaqə yaradırdısa, konseptual bilikdən istifadə edirdi. Üçüncü konseptual bilik doğrudur, amma yanlış kateqoriyasına yerləşdiyi üçün mən onu cavab kimi götürməyəcəm. Gəlin, dördüncü fikrə baxaq. Yeni coğrafi kəşf və tədqiqatları cəmiyyətin inkişafı ilə əlaqələndir. Yenə burada əlaqələndirmə varsa, coğrafi kəşflərlə, tədqiqatların cəmiyyətin inkişafı ilə bağlı olan hissəsini şagird əlaqələndirəcəksə, yenə konseptual bilikdən istifadə edəcək. Amma burada metakognitiv bilik yazıb. Deməli, dördüncü fikirdə olan bilik yanlışdır. Mənə hansı cavab lazım idi? Yanlış kateqoriyasından yanlışım lazım idi. Hansıdır? 4-dür. Deməli, doğru olan hissədən birincini götürdük, yanlış olan hissədən dördüncünü götürdük. Və beləliklə, mənim cavabım oldu 1 və 4. C yazan müəllimlər doğru yazmışdılar. Bir daha deyirəm, bu sual ola bilər ki, bəziləri üçün qaranlıq qaldı, mən bir daha təkrarlayacağım. Cədvəli əsasən doğru fikirləri müəyyənləşdir deyəndə, doğru olan kateqoriyadan doğru cavablarımızı götürəcəyik, yanlış olan kateqoriyadan isə biz yanlış olan cavabımızı götürürük. 1 və 4 mənim bu sualımın cavabım olacaq. Bilim əlimlər, burada artıq biz biliklə bağlı olan webinarımızı bitirmək üzrəyik. Deməli, dərsi ümumiləşdirsəm, ümumiyyətlə bu mövzunu ümumiləşdirsəm, belə nəticəyə gələcəyik ki, müasir dövrdə şagirdlər artıq biliyi pasiv qəbul eləməyəcək, mütləq özləri aktiv şəkildə biliyi araşdıran, bilikdən bir məna çıxaran tərəfə çevirmələri lazımdır. Bunun üçün biz özümüz də çalışmalıyıq ki, hər biliyi şagirdə hazır şəkildə ötürməyək. Çalışaq ki, şagirdlər özləri biliklər arasında əlaqə qursunlar, şagirdlərin konseptual bilikləri formalaşa bilsin. Təşəkkür edirəm müəllimlər hər birinizə. İnanıram ki, bu webinar sizin üçün faydalı oldu. İradlarınızı, təkliflərinizi əlbəttə ki, bildirə bilərsiniz. Aşağıda sizə də chat hissəsində yaza bilərsiniz. Təşəkkür edirəm. Növbəti webinarlarda görüşərik. Sağ olun müəllimlər.